Türkiye'nin 83 yaşayış məntəqəsində karantin tədbirləri yenidən tətbiq edilməyə başlayıb. İqaz reporta istinadən xəbər verir ki, bunu Türkiye'nin Daxili İşlər Nazirliyi açıqlayıb. Cümə günü saat 9:30 etibarilə 32 şəhərimiz, 4 qəsəbə, 37 kənd, 39 məhəllə və 3 yaşayış məntəqəsi olmaqla toplam 83 ərazidə karantin rejimi tətbiq edilməyə başlayıb. Karantinin tətbiq edildiyi yerlərdə ümumilikdə 54.053 nəfər yaşayır, məlumatda bildirilib. Qeyd olunub ki, ölkədə 68 şəhər, 5 rayon, 24 qəsəbə, 354 kənd, 352 məhəllə, 53 yaşayış məntəqəsi olmaqla toplam 788 ərazidə 623.766 nəfər karantinə alınıb.